iman həqiqətləri, buş tüklərindəki dizayn. Yəqin ki, bir çoxlarınız yerdə gördüyünüz və ya havada uçarkən tutduğunuz bir quş lələyini nəzərdən keçirmisiniz. Tüklərdəki simmetrik quruluşu, tüklərin bir-birinə keçmiş görüntüsünü yəqin ki, görmüş, bəlkə də təəccüblənmisiniz. Əgər bir quş tükünü mikroskop altında nəzərdən keçirmək imkanınız olsaydı, qarşılaşacağınız dizayn qarşısında təəccübünüz daha da artardı. Tükləri yaxından incələdikcə yaradılışın üstün dəlilləri daha da aydın görünür. Çünki sadə və adi hesab etdiyimiz bir quş lələyində ən möcüzəvi çaşırdıcı dəlillər gizlənir. Kənardan bəsit kimi görünən quş tükləri üstün bir yaradılışın möcüzəsidir. Adi bir quş tükünün üzərində yüzlərlə gözlə görünməyəcək dərəcədə kiçik tüyçüklər vardır. Bu tüyçüklər bir-birinə mikroskopik qarmaqlar sayəsində sanki zəncirbənd kimi yapışmışdılar. Qarmaqlarla ilişdirilmiş tüyçüklər o qədər mükəmməl bir sıxlığa malikdilər ki, hətta onların arasından hava belə keçmir. Boyları və yumşaqlıqları fərqli olan bu tüklərin mükəmməl dizaynı sayəsində quşlar havada ən əlverişli şəkildə uçma qabiliyyətinə malikdilər. Bəs quşlara bu xüsusiyyətləri kim verib? Bu qüsursuz yaradılış kimə aiddir? Bir uçan cihazı düzəltmək üçün minlərlə elm adamının çalışması lazım olduğu halda, quşların bu qüsursuz və daha üstün uçma qabiliyyəti kimin əsəridir? Şüursuz bir civciv kimi doğulan bir quş, ilk hərəkətləri ilə hələ yumurtada olarkən ona bəxş edilmiş qanadlardan istifadə edir. Onun vücuduna ən qüsursuz bir görkəm artıq yumurtada olarkən verilmişdir. Bu əsərin sahibi əlbəttə ki, quşun özü ola bilməz. Çünki quşun nə yaradılışdan, nə də aerodinamikadan xəbəri yoxdur. Bunlar, qüsursuzca var edən uca yaradanın mükəmməl yaratma sənətidir. Bu qədər mükəmməl bir quruluşa malik olan quş tükləri, incə dizaynla yanaşı zəngin rəng müxtəlifliyinə də malikdir. Kreatin maddəsindən meydana gələn tüklər, ətraf mühitin təsiri səbəbindən qısa müddətlərdə köhnəldiyi üçün müəyyən fasilələrlə təzələnir. Amma quş hər dəfə rəngarəng tüklərinə yenidən qovuşur. Çünki quşların tükləri, lazımı uzunluğu, quş növünün rəng və naxış xüsusiyyətlərini tam əldə edənə qədər inkişaf edir. Bunların bir təsadüf nəticəsində var olduğunu düşünmək ən məntiqsiz bir açıqlama olardı. Bunlar, Allahın yer üzərində olan milyonlarca təcəllilərindən biridir. Qovulmuş şeytandan Allaha sığınıram. Göylərin Rəbbi, yerin Rəbbi və aləmlərin Rəbbi olan Allaha həmd olsun. Göylərdə və yerdə böyüklük yalnız ona məxsusdur. O qüdrətlidir, müdrikdir.